Salam kanalımızın dəyərli izləyiciləri. 2 mərtəbə, 3 otaq, 2 otağın qiymətinə. Qiymətə bax hələ. 45.900 manat. Marşrutdan 50 metr məsafə. Qapının ağzına qədər asfalt. Mərkəzi kanalizasiya. Qaz, su, işıq, hamısı qayda və qaydasında. Sənəd də bələdiyyənin qiymətləndirməsidir. O yığır sizi kupçu var. Yox, bələdiyyə qiymətləndirmə. 2 otağın qiymətinə 3 otaq 2 mərtəbə. 45.900 manat. Gəzək. Burada girən kimi bizi zal, mətbəx üstüdür. Bax, bura mətbəx hissəsidir. İsti poldur, birinci mərtəbə hamısı. Sanuzel qovşağı, aksesuar biz tərəfdən hədiyyə. Burada bir dənə zal, zəhmət olmasa zalı təqdim elə. Yuxarıda pilləkən qoymuyor, 2 dənə böyük otaqdır. Qoy mən səni təqdim edeyim, sən qalxmayacaqsan. Pilləkənlə sizə təqdim edəcəm indi. Burada isə gördüyünüz kimi beton monolitdir. Bir dənə otaq buradadır, geniş gördüyünüz kimi. Burada isə ikinci bir otağımız. Burada isə balkon. Qiymət bu ev üçün nəzərdə tutulub 45.900 manat. Sağ olun, var olun.